Bu nədir? Goris yazılıb. Goris. Nəli tərxumlu? Eşk olsun Azərbaycan ordusuna. Eşk olsun Azərbaycan. O sinki də ver, verək rəisin yanına. Buyur rəis. Sinkimizin də biri buradadır. Biri də sizindədir. İnşallah əks hücum olarsa onlara qarşılıq vermək üçün hazırdır. Bəs düşmən hardadır? Düşmən. Bu da ermənilərdən əldə etdiyim ətirdir, brava. Adı nədir? Adı narkotik. Adı qalsın özünə, va. Ha.